Ermeni Nadir Qafarzadə hava limanında qalıb. Axşamazın məlumatına görə, bu haqda sənətçi özü xəbər verib. Naxçıvana gedən ifaçı dumanlı hava olduğu üçün təyyarənin uçmadığını bildirib. Bir az üzgünəm, son aldığım xəbər məni üzür. Saat 2-nin yarısı uçmalıydım. Mənə dedilər ki, təyyarədə dumanla əlaqəli gecikmə olacaq. Elə burada gözləməliyəm. Burada da tanışım, evim yoxdur. Hava limanında da mənim üçün gözləmək problemi var. Heç olmasa balaca bir motel olsa, orada qalardım. Təsəvvür edin, mən indi bu kafedə oturmalıyam. Neçə saat gözləməliyəm və bu məni çox üzür. Bakını, evimi, ailəmin yanına getmək istəyirəm. Salam dostlar. Hə, necəyəm? Belə də, biraz üzgünəm. Yəni, son aldığım xəbər məni üzür, nə üçün? Mən uçmalıydım, elə bir saat 2-nin yarısı. Mənə dedilər güya ki, təyyarədə gecikmə olacaq, dumanla əlaqəli. Hardasa mən hələ burada gözləməliyəm. Burada mənim tanışım, evim yox, heç nəyim yox. Yəni, hava limanında da gözləmək problemi var mənim üçün. Kimsə balaca bir motel olsaydı, orada gedib qalardım. Səhv edin, mən burada kafedə oturmalıyam, 5-neçə saat gözləməliyəm. Və bu məni üzür, çox üzür. Bakıya istəyirəm, evinizdə istəyirəm, tez istəyirəm, özü də tez istəyirəm. Dəhşət dərəcədə istəyirəm evimə. Ailəmin yanına istəyirəm, elə bilir çox dəhşət bir qəribçilik.